Ronaldo Poplada, Ronaldo, penaltı, penaltı, 11 metre ceza sahası, nereden vurdu Lega? Ela başlıyor oldu ya bak kavaldası için. Kırmızı Belege. İşare verilir. Richard Almeida. Almeida! Richard Almeida. 1-0 Karabağ önderi. Richard Almeida. Richard Almeida. Ardıcıl ikinci gol. Gel Boş Kavalası bu futbolcu. Vaziyette artık geriye çekilen futbolcu Bertone'dir. Maralı bundan sonra Young Boys komandasının düzülüşü necə olacaq, taktik sistemi necə olacaq, hələliyə 3 müdafiəçi ilə oynayırlar. Burada isə Bədavi Hüseynov vaxtında müdaxilə edir topa. Zakariya hava mübarizəsində qalib ayrıla bilmir, Richard Almeida yaxşı oynayır. Dani Quintana sağ tərəfdə boşluq var ki, erkəli futbolçudur. Kubo. Almeida. Tahriyev. Efran İsmailov tək toxunuş ötürmə, əla hücum vurula bilər. Efran İsmailov cinahla ilerleyir. Karşısında yine satırmak. Quintana. Daha doğrusu bu Cavi Tağıyev'di. Almeida. Richard Almeida. Yaxşı düşünür. Reynaldo. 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 Reynaldo'nun gol vuracağını bir kadar evvel görür ikramımız ve bu da Reynaldo'nun golü. Gene bak ki yer bu eski. Çetin vaziyette fergelenir Brazilyalı futbolcu. Rəqibin müdafiə xəttinin səhvindən Reynaldo məharətlə istifadə edir. 2-0. Scott Satır. Burada topu qarşısını kəsməyə çalışdı. Ancaq sanki Reynaldo'ya ötürmə etdi və Reynaldo da komanda yoldaşlarının ötürməsindən yararlanmasa da rəqib futbolçunun ötürməsindən yararlandı sözün əsl mənasında. Quintana. Efra İsmailov oynadı. Yenidən Quintana topladı. Almeida, Efra İsmailov istiqamətində. Efra! Gol! Efra İsmailov! 3-0 İsmailov! 3-0 artıq maçın taleyini həll etdi Qarabağ komandası. İsmailov, Mbogo İvolo isə bugün 3-cü dəfə məhz olur. Bu dəfə Efra İsmailovun dəqiq zərbəsindən sonra. Çox gözəl hücum təşkil etdi Qarabağ komandası. Məlik Əkəddə bu ev tapşırı vidi və qolla ekulaşdı. Hər şeyi dəqiqliyini yerinə yetirdi Qarabağ komandası futbolçuları. Topunun deyəsən ayaqlar arasında keçir. Mbogonun ayaqlar arasında keçərək tora daxil olur. Beləylə artıq hesab 3-0-dır. Qarabağ.